Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər, hər kəs yatar, İqman əməkdaşları yatmaz və İqman izləyiciləri yatmaz. Çünki biz futbolla yatıb, futbolla duran insanlarıq. Elə deyilmi? Şəhərlər bölümündə dəyərli dostlar, oyaq olduğunuzu göstərin. Qarabağ komandası sabah Nant komandası ilə qarşılaşacaq. Nantın heyətində çox ciddi itkilər var. Qarabağ üçün əslində əla xəbər oldu, çünki Qarabağ komandasının heyətində də ciddi itkilər vardı. Bir qədər balanslar bərabərləşmiş olacaq bu yönümdə. Digər xəbərimiz isə hal-hazırda davam edən Çempionlar Liqasının ikinci turu çərçivəsində keçirilən maçlarda dəyərli dostlar. Bugün qitənin ən mötəbər turnirinin İkinci turunun oyunlarını keçirilir. Dünən 7 oyun keçirilmişdi. Bugün daha 8, daha 9, daha 9 oyun keçirilir. Çünki dünən 7 oyun keçirilmişdi. Qeyd etdiyim kimi bir oyun təxirə salınmışdı. Bugün isə həmin təxirə salınmış oyunla bərabər bugünün 8 qarşılaşması baş tutur dəyərli izləyicilər. Hal-hazırda 2 oyun yekunlaşıb. Bunlar barəsində sizlərə qısa məlumat verim. Milan komandası Mahir Əmrəlinin Dinamo Zagrebini 3-1 hesabı ilə məğlub edib. Mahir Əmrəli iştirakçılar ərzəsində yer adı olsa da nə start heyətdə meydana çıxıb, nə də sonradan baş məşqçi Mahir Əmrəlini meydana buraxmayıb. Beləliklə, Mahir Əmrəlinin iştirak etmədiyi oyunda İtaliyanın Milan klubu Dinamo Zagrebi 3-1 hesabı ilə məğlub edib. Digər görüşdə isə Şaxtyor komandası ilə Celtic komandası arasında keçirilən görüş 1-1 hesabı ilə yekunlaşıb. Digər oyunlar isə hal-hazırda davam edir. 7 oyun hal-hazırda dəyərli dostlar davam edir və bu oyunların nəticələrini növbəti videomuzda görəcəksiniz. Burada vaxt itirmək istəmirəm və keçib digər xəbərlisi məlumatı satıb videonu yekunlaşdırmaq istəyirəm. Sona qədər izləyin, dəyərli izləyicilər. Nant komandasının heyətində vacib, çox vacib itki var. Belə ki, Nant komandasının ən vacib futbolçularından biri Malili Charles Traore Bakıda keçiriləcək Qarabağ-Nant maçında, yəni ikinci turun oyununda iştirak edə bilməyəcək 30 yaşlı oyuncu zədə səbəbindən oyunu buraxmalı olacaq. Dəyərli izləyicilər, bir daha bilməyənlər üçün vurğulayım ki, oyun sabah saat 20:45-də start götürəcək və Qarabağ komandası bu oyuna 4 vacib mərkəz hücumçunun itkisi ilə çıxır. Rəqibin heyətində də bir itki var. Bu itkidən başqa hələ ki itkiləri yoxdur, zədəliləri yoxdur. Görək sabah necə nəticə olacaq. Hər halda Qarabağdan biz ən yaxşı nəticəni, ən yaxşı oyunu gözləyirik həmişə. İnşallah ki, yaxşı olacaq. Videonu bəyənin. Qarabağa sevgilərinizi şərhlər bölümündə göstərə bilərsiniz. Fikirlərinizi yaza bilərsiniz. Bizə dəstək mesajlarınızı yaza bilərsiniz. Hörmət çərçivəsində bir-birinizin fikirlərinə fikir bildirə bilərsiniz. Kanala abunə olub bildirişi açıq tutun və dostlarınıza hökmən kanalı önərin. Çünki Azərbaycanın bir nömrəli idman kanalı məhz idman kanalıdır. Hələlik deyirəm, sizə görüşəcəyik.